Hə, mənim əzizlərim, bax, sizə söz vermişdim ki, həkimimi tapanda sizə mütləq və mütləq xəbər verəcəm. Makiyajsızam, heç nə yoxdur üzümdə, çox da yorğunam, çox da yaxından çəkmə. Təbii ki, Sevinç xanımdır. Sevinç xanımın ilk öncə tanışdığımız başladı, dostluğumuz başladı. Yaxından ilk olaraq insani keyfiyyətlərini bilmək istədim və bildim. Sonra bir neçə işində iştirak elədim. Təbii ki, onları da sizlərə göstərəcək. Və gördüm ki, işi həqiqətən də mükəmməldir. Çünki mən özümü etibar eləyirəmsə də, özüm o həkimə gedirəmsə də, nəticəsini görürəmsə də, məhz ondan sonra sizlərə deyirəm. Hələ ki, bunu çəkirəm. Nəticəsini görəndən sonra sizlərə göstərəcəm. İnşallah uğurlu olacaqdır. Əslində, bu bir gəncləşmə prosedurudur mən bildiyimə görə. Həyəcanlıyam, çünki ilk olaraq belə bir prosedura girirəm və razılaşıram. Bu da ki, təbii ki, inamımdan gəlir. Çox təşəkkür edirəm. İnşallah ki, çox uğurlu olacaqdır və mən bütün xanımları baxımlı olmağa çağırıram. Özlərinə hər zaman baxsınlar. Baxın, hər zaman deyirəm ki, çirkin qadın yoxdur, amma baxımsız qadın var. Hər zaman baxımlı olun. Mən təşəkkür edirəm mənə güvəndiyiniz üçün və çox uğurlu olacaq. Mən buna şübhəm yoxdur. Gənclik eliksiridir, kök hücrə və deyərdim ki, ruhi xanıma tam uyğun bir prosedurdur. Çünki təbiidir. Hər zaman təbiilikdən yana olduğunu vurğuluyor. Və təbii bir prosedurla həm yaşlanma gecikir, həm gəncləşdirir, dəridə kollagen, elastin yaradır. Neçə yaşdan sonra bunu eləmək olar? Əslində, bunun yaş məhdudiyyəti yoxdur. Aha. Məsələn, körpə bir uşaq olar, onda bir çapıq olar. Misal, çapığı biz aparmaq üçün kök hücrə tədavi edə bilərik. Bunun yaş məhdudiyyəti yoxdur. Gəncləşmə məqsədinə 30-dan sonra gəlirlər. Gəncləşmə və yaşlanmanı geciktirmək məqsədi ilə gəlirlər. Nə gözəl. Əməliyyatımız uğurlu olsun. Əməliyyatdan sonra İnşallah. Görüşərik. Hələlik. Yağları aldıq, yağlar laboratoriyaya gedəcək. Laboratoriyada kök hüceyrə laboratoriyasıdır, Amerikan keyfiyyətidir. Canlı hüceyrələr, kök hüceyrələr alınacaq, gənclik eliksiri hazırlanacaq və üz, boyun, əllər tətbiq ediləcək. Kök hüceyrələrimiz hazırdır, biz prosedura başlayırıq. Hiç ağır olmadı. Ne diyebilirim? Çok sağ olun. Siz sağ olun. Bu kök hücreyle bir neçə effekt alırıq biz. Hı-hı. Bir prosedurda həm qırışların açılmasına, həm ləkə açılımında, Hı-hı. həm lifting effekti olur, yaşlanma gecikir. Kimdəsə dolğu effektinə ehtiyacı varsa, məsələn, kök Hı-hı. olub sonra çox ağrıqlıyım, üzümdə çökmə var, onları da aradan götürə bilirik. Və bütün bu əlamətləri bir prosedurda edirik. Bir də çapıqları deyirsən. Bəli, bəli, çapıqların. Çapıqların müalicəsi, yanıq izlərinin müalicəsini. Aha, bəli, onlara da kömək edir. Heç bir kosmetoloji prosedur yoxdur ki, bu qədər şeyi bir prosedurda həll edəsən, yalnız kök hüceyrələrini. Çox gözəl, çox gözəl. Çox təşəkkür edirəm. Yaşlanmanızın qarşısını alır. Mən təşəkkür edirəm sizə. Minnətdarım. Xoş oldu sizin.